Rusiyanın pilotsuz uçuş aparatları Ukraynanın paytaxtı Kiyevi hədəf alıb. Nəticədə 3 nəfər ölüb, azı 45-i yaralanıb. Ukrayna rəsmiləri bildirib ki, 73 pilotsuz uçuş aparatından 67-si məhv edilib. Müdafiə sistemləri zərərsizləşdirilib. Həmçinin Zaporojye vilayətinə endirilən hava zərbələri nəticəsində azı 11 nəfər həlak olub. Bir bina və 6 ev dağıntıya məruz qalıb. Ukraynanın prezident aparatının rəhbəri Andrey Yermak sosial şəbəkədəki paylaşımında Rusiyanın hücumlarını sərt şəkildə qınayıb. Yermak Qərbi Ukraynaya daha çox silah yardımı etməyə və Moskvaya qarşı iqtisadi sanksiyaları artırmağa çağırıb. Rusiya isə Ukraynanın şərqində daha bir kəndi ələ keçirdiyini açıqlayıb. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, Ukraynanın şərqindəki Donetsk vilayətinin Nilipivka kəndi nəzarətə götürülüb. Bu arada Rusiya prezidenti Vladimir Putin Ukraynanın Donetsk, Lugansk, Kherson və Zaporojye vilayətlərinin Rusiyaya birləşdirilməsi günü ilə əlaqədar xalqa müraciət edib. O bildirib ki, ölkəsi yeni regionları ərazisinə birləşdirərək çətin sınaqlardan keçir. 2014-cü года устроить карательную акцию на юго-востоке. 2014-cü ildən sonra Donbasda hadisələrin inkişafı xüsusi hərbi əməliyyatın zərurliyini və etibarlılığını, onun azadedici xarakterini tam təsdiqləyib. Qərb elitası Ukraynanı öz müstəmləkəsinə, Rusiyaya yönəlmiş hərbi plaslarmına çevirib. Novorossiya sakinləri Kiyevdəki çevrilişə qarşı çıxdılar. Onları Rusiyadan həmişəlik qoparmaq istəyən neonasist diktaturasına qarşı mübarizə apardılar. Luganski Narodnaya Respublika. Rusiya prezidenti qeyd edib ki, Qərb Ukrayna ordusunu yeni müharibəyə hazırlayıb. 2014-cü ildə olduğu kimi yenidən Ukraynanın cənub-şərqində cəza aksiyası təşkil edib. Onun sözlərinə görə, həmin vaxt Krımda hədəfə alınıb. Putin həqiqətin Rusiyanın tərəfində olduğunu, planlaşdırılan bütün məqsədlərə nail olunacağını bəyan edib. Qeyd edək ki, Kreml rəhbəri hərbi xidmətə çağırışla bağlı fərman imzalayıb. Oktyabrın 1-dən dekabrın 31-nədək 133 min nəfərin hərbi xidmətə çağırılması planlaşdırılır.